O inkişaf etmiş ölkələrin heç birisində heç uca bayraqlar yoxdur. Dövlətin ucalığı vətəndaşın rifahındadır. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Milli Şuranın sədri Profesör Cəmil Həsənli deyib. Milli Şuranın sədri paytaxt Bakıda yeni 191 metrlik bayraq dirəyinin ucaldılacağı xəbərinə münasibət bildirərkən bunları da əlavə edib. O uca bayraq altında millət can verirsə, kimə lazımdır uca bayraq? Dövlətin ucalığı vətəndaşın rifahıdır. Məsələn, o 192 metrlik bayrağa ayrılmış vəsaitə bütün qazilərin problemin həll etmək olardı. Və o qazilər də o bayraq uğrunda döyüşüblər. Canların indi sağ çıxıblar müharibədən, amma 3000-dən yuxarı şəhid gedib o bayraq uğrunda döyüşlərdə. Ona görə də məsələn, həmin vəsait, o 192 metrlik deyək bir bayraq, təzədən bayrağın ucaldılmasına sərf edilməkdənsə, onu o bayrağın simvoluna çevrilmiş, özünə bürüyüb, bədəninə bürüyüb, döyüşə getmiş və təsadüfən sağ qalmış adamların ehtiyaclarının ödənilməsinə yönəltmək lazımdır. Ona görə də bu belə deyək də bu bayrağomaniya diktator xəstəliyidir. Və siz özünüz də gördünüz ki, o hansı ölkələr Saudi olsun, Şimali Koreyası olsun, Türkmenistanı olsun, Tacikistanı olsun, bunların ayrı bir göstəriciləri yoxdur Rüfət bəy. Yəni ölkəsində indi az çox Səudiyyə Ərəbistanında iqtisadi vəziyyət biraz fərqlidir, amma o, onun xaricində qalan ölkələr hamısı iqtisadi fəlakət içərisindədir. Elə Tacikistanı da, Türkmenistanı da, Şimali Koreyası da və getdikcə, bilirsən, bax elə belə şeylərə görə vaxtı ilə Azərbaycanı Cənubi Qafqazdakı qonşuları ilə müqayisə edirdilər. İndi Orta Asiyadakı qonşuları ilə müqayisə edirdilər. Yəni bu belə deyək də bu təkəbbürdən irəli gələn ancaq özünü göstərmək, hə bizim bayraq ucadır. O uca bayrağın altında millət can verirsə, kimə lazımdır o bayrağı ucalıq?